Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi məlumat yayaraq 25 və 26 iyul tarixlərində itsgov.az portalında vətəndaşlara koronavirus testinin nəticələri haqqında göndərilən məlumatda texniki xəta olduğunu və buna görə də üzr istənildiyini bəyan edib. Amma buna baxmayaraq sosial şəbəkə istifadəçiləri bu məsələdə tibbi ərazi bölmələrinin idarə etmə birliyini ittiham edirlər. Bir çoxları isə hətta biraz irəli gedərək təbbin idarə heyətinin sədri Ramin Bayramlını təqqird ediblər. Məsələ ilə bağlı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin mətbuat katibi Aynur Əhmədov isə ötən gün yayılan məlumatlarda hər şeyin dəqiqliyi ilə açıqlanıldığını bildirib. Start. Bir daha xatırladırıq ki, 25 və 26 iyul tarixlərində itsgov.az portalından vətəndaşlara koronavirus testinin nəticələri haqqında göndərilən məlumatda texniki xəta ilə əlaqədar yanlışlıq olub. Qeyd edilən tarixlərdə itsgov.az portalında SMS-lə mesaj alan şəxslərdən rica edirik ki, testin nəticəsini nəzərə almasınlar. 27 iyuldan, yəni bugündən başlayaraq test nəticələri ilə bağlı vətəndaşlara yeni SMS-lər göndəriləcək. Bir daha sistemdə baş verən texniki xətaya görə üzr istəyirik. Statın sonu. Təbbin mətbuat katibi Rəvan Əliyev isə məsələ ilə bağlı açıqlaması zamanı məsələnin birbaşa icbari tibbi sığorta üzrə Dövlət Agentliyinə aid olduğunu qeyd edib. Təbibin tətbiqində hər hansı problem olmadığını bildirən Rəvan Əliyeva problemin agentlik tərəfindən göndərilən SMS-lərdə olduğunu vurğulayıb. Amerika Birləşmiş Ştatlarının New York şəhərində ermənilərin soydaşlarımıza qarşı hazırladıqları təxribat planı uğursuzluğa düçar olub. Belə ki, kütləvi miting keçiriləcəkləri ilə bağlı ABŞ-ın yerli mediasında və sosial şəbəkələrdə məlumatlar paylaşıb, həm vətənlərimizi qarşı durmaya dəvət edərək təxribat planı hazırlayan ermənilərin niyyəti puç olub. Yüzlərlə erməni New Yorkun Manhattan əyalətinin mərkəzi küçəsində toplaşıblar. Aksiya iştirakçılarının bəzilərinin əllərində dəyənəklərin olduğu da bildirilib. Ərazidə uzun müddət hay-küy salmağa çalışan ermənilərə yerli ictimaiyyət məhəl qoymayıb və eyni zamanda kütləvi aksiya heç bir yerli media orqanında yer almayıb. Aksiyanın keçirildiyi əraziyə New York polisinin əməkdaşları cəlb olunub. Azərbaycanın Vaşinqtondakı səfirliyinin çağırışına riayət edən soydaşlarımız isə aksiyanın keçirildiyi əraziyə getməyiblər. Miting üçün 3 saatlıq icazəsi olan ermənilərin təxribat planları baş tutmadığından onlar da 1 saat sonra dağılışıblar. İstənilən halda biz karantin qaydalarını sərtləşdirməliyik. Bu fikirləri açıqlaması zamanı Professor Adil Qeybulla operativ qərargahın Qurban Bayramı ilə əlaqədar hazırladığı tədbirlər planından danışarkən deyib. Belə ki, Professor bayram ərəfəsində vətəndaşların karantin qaydalarına əməl etməli olduğunu bildirib. İnsanların maska taxmalı və sosial məsafə gözləməli olduğunu deyən professor, belə bir vəziyyətdə deyilən şərtlərə əməl etmək lazım olduğunu vurğulayıb. Sonda isə Adil Qeybulla avqust ayının 5-dən sonra müəyyən yumşalmaların gözlənildiyini də bildirib. Qeyd edək ki, operativ qərargahın brifingində Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdiri Şahmar Mövsümov bayramla bağlı xüsusi tədbir planı hazırlandığını bildirib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi Xidməti Azərbaycan İdman Jurnalistləri Assosiasiyası barədə inzibati protokol tərtib edib. Yasamal rayon məhkəməsi həmin protokola əsasən təşkilatın 20 min manat cərimə edilməsi barədə qərar çıxarıb. Belə ki, assosiasiya inzibati xətalar məcəlləsinin 192.1-ci əmək məcəlləsində nəzərdə tutulmuş qaydada əmək müqaviləsi hüquqi qüvvəyə minmədən işə götürən tərəfindən fiziki şəxsləri hər hansı işlərin yerinə yetirilməsinə cəlb edilməsinə görə maddəsi ilə təqsirli bilinib. Qərardan narazı qalan Azərbaycan İdman Jurnalistləri Assosiasiyası isə öz növbəsində apellyasiya şikayəti verib. Qeyd edək ki, şikayətə Bakı Apellyasiya Məhkəməsində baxılacaq. Ötən gün Azərbaycanın milli aviadaşıyıcısı daha bir çarter reisi ilə Moskvadan koronavirus pandemiyası səbəbindən Rusiyada qalmış soydaşlarımızı ölkəyə qaytarıb. Azaldan verilən məlumatda söz gedən reis ilə 201 nəfər soydaşımızın Azərbaycana gətirildiyi bildirilib. Qeyd edək ki, reisə yalnız COVID-19 testinin mənfi nəticəsini bildirən arayış təqdim edən sərnişinlər buraxılıb. Bakıya gəldikdən sonra isə bütün sərnişinlər 2 həftə müddətində özünü təcrid rejimində olmalıdır. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.